Allah verdi. Yolcuyum. Fantemaz, fantemaz. Kaçma fantemaz. Ağa dadım. Ağayım. Dodağına gülüş konup. Gülüşüne koşulmuşam. Gülüşüne koşulmuşam. Gülüşüne koşulmuşam. Koşulmuşam. Çok susun siz. Mən uşaq vaxtı Allahdan adamsınız, siz qurban olun. Mən sizə nə qədər inanmıram. Ağadaş mənim, bir dənə də mahnınız var, yarı səndə, yarı məndə. Yarılıq söhbət mənlikdir, fonoqramadır. Və mənə dedilər ki, muskatlarla toydan sonra pul böləndə demişsiniz, yarı səndə, yarı məndə. Elinizi yıxma, kişi, yarı-yarı olmaz o. Könlüm qəmə eləyər. Qəmə marqat eləyir. Cəllad müəllimi, bura dəvət edirəm. Cəllad müəllim sizə xoş gəldin söyləyir. Cəllad müəllim, buyurun, gözəl insan. Sizin o gözəl mahnınız var, dodağına gülüş konu. Ver nə o mahnını, ağaddaş müəllim oxusun, verin. Lazım böyle, yəni, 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 Sizə gülürdüm, nə baş? Mənə gülürdü. Yox, gülməli söhbət edirdin, gülürdü. Öz aramızda sən ağzını çıxartdın. Xüsusi sponsorlar: Bizon, Kiper Gips məhsulları, Evin Az, Slippers uşaq bezləri. Sponsor: Çiko, günəbaxan tumları. Təşkilati dəstək: Kasap dönər.